Xəqani Məhəmməd o gürültülü bir alqışlə ailənin yeganə oğlu. Bağlarına bəri, bağlarına bəri. Oh,
çox sağ ol əzizim. Yeni gələnlərə, bu məclisdən fəxr edənlərə, bu toyda sevilənlərə, Cavanşir təbrik edənlərə mən bir daha ürəkdən xoş gəldin deyirəm. Allah dala toyumuzu mübarək eləsin. Yəni, Hacı Şahini salamlayıram. Fərhad Rızayev alqışlayam, oğlu ayının üçündə bəy olacaq inşallah. Eşq olsun, Vəliğa Məlim Tağıyev bizim əziz dostumuzdur, canımız, ciyərimizdir. Allah canını sağ eləsin.